Bakıda pulla dolu seyf oğurlandı. Hadisə Səbail rayonunda baş verib. Səbail rayon Bayıl qəsəbəsində yaşayan Musayev rayon polis idarəsinin 8-ci polis bölməsinə müraciət edərək yaşadığı evdən içərisində 1800 ABŞ dolları olan seyfin naməlum şəraitdə oğurlandığını bildirib. Səbail rayon polis idarəsi cinayət axtarış şöbəsi və 8-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən təxirəsalınmaz əməliyyat nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri əvvəllər məhkum olunmuş Kənan Nəcəfov, Ceyhun Cəbiyev və Səbinə Atakişiyeva saxlanılıblar. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvü olan Səbinə Atakişiyeva zərər çəkmiş şəxslə qonşudur. O, həmin mənzilin açarlarını ələ keçirəndən sonra digər dəstə üzvləri ilə birgə oğurluq edib. Əvvəlcə mənzilin qapısını açan Səbinə Atakişiyeva evdə olan iti səs-küy salmaması üçün hamam otağına salıb. Daha sonra digərləri mənzili axtarmağa başlayıblar. Televizyonun üstündəki şkafdan seyf tapdıq. Açarı da ki, elə bil qız cinlən, həmin o Səbinə adlı qızından qonşu olub, o həmin girdiyimiz ev. Açarı da elə ay yarım, iki ay müddət olardı ki, oradaydı. Məhlədə heç kim yox idi. Üçümüz də bir yerdə idi. Sonra qapını hansısa açdı, yadımda idi, hansısa açdı. Mən girdim, elə bil ki, dedilər ki, mənə it oradadır, biz girə bilməyik də. Mən dedim ki, bəs mən itə heç nə eləyə bilməyəcəm də, o qışqıracaq. Yəni, çünki mən o 2-3 dəfə görmüşəm cəmi. Yəni, iti sonra saldım, sonra mən getdim. Yəni, mən çıxdım, getdim həqiqətən. Yəni, sonra orada nə oldu, nə olmadı, yəni, mənim xəbərim yoxdur. Sonra bildim ki, bəs bunlar yəni, götürüblər seyfi, 1600 dolar pul olub orada. Dəstə üzvləri seyfi ələ keçirəndən sonra Səbinə Atakişiyevanın evində açaraq pulu aralarında bölüblər. Ceyhun Cəbiyev isə sındırılan seyfi Hökməli qəsəbəsinə apararaq, izi itirmək məqsədi ilə orada qazaraq bastırıb. Qeyd edək ki, həmin seyf polislər tərəfindən bastırıldığı yerdən çıxarılaraq maddi sübut kimi götürülüb. Aramızda bunu böldük. Mənə 500 dollar düşdü. Seyfi mən özüm apardım Hökməliyə. Dağın zirvəsinə qazdım. Yerə bastırdım. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvü olan Kənan Nəcəfov əvvəllər də cinayət törətdiyinə görə məhkəmənin qanuni qüvvəyə minmiş hökmü ilə şərti məhkum edilib və o hazırda probasiya nəzarətində cəzasını çəkir. Ayağında probasiya xidmətinin bilərziyini daşıyan Kənan Nəcəfov buna baxmayaraq yenidən oğurluq edib. Oğurluğa görə məhkum olunmuşam, 1 il 4 ay 26 gün icbari iş veriblər. Hal-hazırda məhkumluğumu sürürəm. İcbari. Ayağımdakı elektron qolba vasitəsilə. Faktla bağlı Səbail rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.